Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Axşam vaxtı sizə Masazır qəsəbəsində Qurtuluş 93 yaşayış kompleksində geniş bir işıqlı, səliqəli təmiri mənzil çəkib təqdim edirəm. Mənzilimiz dəyərli bir müəllimənin evidir. Çox gözəl bir mənzildir. İndi zal hissəni göstərirəm. Baxın, geniş bir zal hissədir burada. Burada şagirdlər üçün qoyulubdur bu stol. Ev sahibi özü dəyərli bir müəllimədir, Ziyalı xanımdır. Geniş bir zaldır. Baxın, görün nə boyda zal hissədir. Divan hissə, künc divanı yığılıb bu hissəyə. Qanuni iki otaqlı mənzildir. Geniş bir balkon hissəsi var. Baxın, buradan balkona çıxıram. Geniş bir reşotka ilə bağlanıb. Baxın, çox geniş bir balkon hissədir. Yataq otağından da balkona çıxışı var. Baxın, dəyərli izləyicilər. Geniş bir belə bir zal hissədir. Mənzil Qurtuluş 93 yaşayış kompleksində ən gözəl integral ərazisində yerləşir. Baxın, çox geniş zaldır. Həqiqətən. Bunu alan adam belə bir təklif də irəli sürə bilərəm ki, bunu alan adam istəsə çox rahatçılıqla 3 otağa bölmək olar. Alçıpandan bu zal hissəni bölmək olar. 2 otaq çıxartmaq olar buradan. Yəni burada gördüyünüz divan, kondisioner hamısı qalacaq. Sadəcə burada bu sistem götürüləcək. Geniş koridor hissədir. Burada yataq otağıdır, ikinci bir yataq otağıdır. Burada da yataq otağında nə görürsüz qalır. Mebel falan hamısı qalır. Geniş bir yataq hissədir. Buradan yataq hissədən də balkona çıxış var dəyərli izləyicilər. Baxın, buradan balkona çıxış var. Balkon reşotka ilə bağlanılıbdır. Səliqəli təmirli gir yaşa mənzildir. Buradan çox geniş koridor hissə saxlanılıbdır. 86 kvadratı iki otaq qanuni saxlayıblar. Heç bir bölgə aparılmayıb. Hamam sanitar qovşağı ayrı-ayrıdır. Baxın, burada belə bir hamam hissədir. Ayrı-ayrıdır. Sanitar qovşaqdır. Mətbəxdir. Mətbəxdən də balkona keçid var, dəyərli izləyicilər. Qurtuluş 93 yaşayış kompleksinə artıq qaz verilir. Bilirsiniz ki, uzun illərdir, buradan da baxın, balkona çıxış var. Uzun illərdir kompleksdə qaz yox idi, mərkəzi istilik idi. Artıq qaz verilməsinə başlanılır, sayğaclar quraşdırılır. Kupçalı mənzildir, tam əşyalı satılır, qeyd elədiyim kimi. 6 mərtəbəli binanın 6-cı mərtəbəsidir, 86 kvadratdır, kupçalıdır, səliqəli təmiri gir yaşa evdir. Bunu 3-ə də bölmək olar, qeyd elədiyim kimi alçıpandan. Qiyməti, start qiyməti 80 min manat satışa çıxarılır. Qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz və sonda onu da qeyd edim ki, Qurtuluş 93 yaşayış kompleksində bütün iaşə obyektləri, məktəb, bağça, mağazalar, hər bir yaşayış üçün şərait, parkı falan hamısı ailəvi restoranlar fəaliyyət göstərir. Kompleks olaraq Qurtuluş 93 yaşayış kompleksi Masazırda ən gözəl, ən geniş komplekslərdən biri hesab olunur. Kupçalı mənzildir, qeyd olunan nömrə ilə əlaqə saxlayıb səliqəli və gözəl mənzilimiz barədə məlumat ala bilərsiniz. Xahiş olunur real alıcılar bu mənzillə bağlı əlaqə saxlansınlar. Allah amanında, diqqətinizə görə sağ olun.